Bitti yakında. Vallahi o günleri dev Allah şahidi. Yani ben özüm bu. Şüphe gelir. Dedim tamam şey şafırsa mən gəlib tapda haqqımı yeməli. İnsanız onu susal alıyor. Qardaşı var. Kanalımıza müraciət edən Qurban Feyzullayev deyir ki, mədən 12 ev 7 ünvanında yaşayan qardaşı mənzil kommunal istismar sahəsinin səhlənkarlığı üzündən evsiz qalmaq təhlükəsi ilə üz-üzədir. Belə ki, 1996-cı ildə qardaşı üçün aldıqları bu mənzilin mülkiyyət hüququnu təsdiqləyən çıxarışı olmayıb. Bütün sənədsiz tikillərdə olduğu kimi qeydiyyat yolu ilə alınıb. Bir müddət öncə mənzili kommunal istismar sahəsinin köçürülməsi nəticəsində şikayətçinin qeydiyyat vərəqəsinin yoxa çıxdığı bildirilib. Bütün müraciətlərə baxmayaraq, hətta arxiv idarəsində belə heç bir sənəd əldə etmək mümkün olmadığını görən şikayətçi, rayon və şəhər icra hakimiyyətlərinə müraciət etsə də ona kömək etmək istəyən tapılmayıb. Hələ üstəlik, qardaşının yaşadığı bu acınacaqlı vəziyyətdə olan evdən də qeydiyyatı və mülkiyyət sənədi olmadığını bəhanə gətirərək çıxarmaq istəyirlər. Qonşuların şahidliyi, əllərində olan kommunal ödəniş çekləri belə şikayətçinin problemini həll edə bilməyib. Qardaşının xəstə olduğunu bildirən Qurban bəy əlavə edib ki, mərhum prezident Heydər Əliyevin Ermənistandan gələn qaçqınların əmlakının sənədləşdirilməsi haqqında verdiyi sərəncama da məmurlar məhəl qoymur. Ölkə rəhbərliyinə müraciət edən şikayətçi bu problemin həllində qardaşının bu acınacaqlı vəziyyətdən çıxarılaraq normal ev şəraiti ilə təmin olunmasında kömək göstərilməsini xahiş edir. Feyzullayev Qurban Feyzullaoğlu. Bu ev mədən 12, ev 7, evdə yaşayanlardır bunlar. Bu qardaşımın evi olub, 96-cı ildə bu evi almışıq qardaşıma. Prosto jektdə qeydiyyatı olubdur bunun. 98-ci ildə bu evi yoldaşı alıbdır, gəlin gəlibdir, qaçqın yoldaşı olubdur, qaçqın gəlibdir bu evə, gəlin gəlibdir. 1998-də gəlin gəlibdir. Demək, 2000-ci ildə o uşağı dünyaya gəlib bu evdə. Bir qızı var, o burada dünyaya gəlibdir. Ondan sonra bunu JEK-dən qeydiyyatdan çıxardıblar. JEK-in yeri dəyişildiyinə görə, onların dediyinə görə. Biz də sənəti arxivə kimi getmişik, tapa bilməmişik. Getdik, tapa bilmədik. Mən də dedim ki, siz JEK-i dəyişdirəndə, təzə JEK-ə götürəndə qəbul eləyəndə, siz gərək bu arxivin hamısını qəbul eləməliydiniz. Onlar dedi, yox, bizdə yoxdur, tapa bilmirik. Onlar tapılmadı arxiv. Bunun da qeydiyyatı bu evdə, yəni JEK-də qeydiyyatı var idi. Amma belə pasportda propiska yox idi. O vaxtı havada qalırdı bu. Ona görə məcbur qarışdığında başqa bir evə müraciət elədilər. O evə biz qeydiyyata saldıq bunu. Vremenli, hər kəl olsa havada qalmasın. İndi bizə deyirlər ki, bunu JEK də deyir, icra də deyir. Şəhər icra hökumətinə kimi getmişik. İndi bizə deyirlər ki, sizin burada propiskanız yoxdur, buradan sizə ev düşmür. İndiyə qədər də bu adam işıq qaz pulunu burada ödəyibdir. İndi də ödəyir. Qonşular da şahiddir, burada hamısı 96-cı ildən də yazılı sürətdə sənəddir, peçatdır, bizim kağızımız var. Buradadır, hamısı buradadır. Kağızı var. Üç nəfər qonşulardan şahidçi kimi 1996-cı ildən bu adam burada yaşayıbdır. Bugünkü günə kimi işıq pulu da verir, qaz pulunu da verir. Canım desən, indi buna ev düşmür deyirlər. Niyə düşmür? Sənin deyir burada qeydiyyatın yoxdur, propiskan yoxdur ona görə. İndi bu evdə yaşamaq olar. Bunu çıxardıb hara buraxmalıdırlar bunu. Bu hara geçsin? Bunun yoldaşı qaçqın olubdur. Necə olur ki, bunun yoldaşına ev veriblər, buna da deyirlər ki, ged ora. Və yaxşı, sən ona qaçqın kimi veribsən. Onun mənə aidiyyəti yoxdur. Qaçqın komun özü neçə dəfə bura gəlibdir. Gəlib danışmışıq, deyir, yox, o qaçqın kimi veririk ona ev, siz gedin orada yaşayın, buna deyir. Bunda orada, bu da mən də deyirəm ki, bu adam ora gedib propiskaya düşə biləcəkmi? Deyir, yox. Ma deyir ki, arvadından get orada qal. Mən də deyirəm, mən orada yaşaya bilmərəm. Mən yola verəcəklər. Çünki mən orada adım yoxdur. Mən nətər yaşaya bilərəm. Mən deyirəm, mən evimə ev ver. Evim yoxdur. Bunun bax danışığından görünür də bu xəstədir. Xəstəliyindən istifadə eləyib bunun. Bunu özə möhtərəm prezident rəhməti Heydər Əliyev o vaxtı qərar vermişdi ki,
Ermənistandan gələn qaçqınların evləri sənədləşdirilsin. Bəs yaxşı, bunun hələ sənədini ortadan yox edirsiniz. Necə? Niyə belə olmalıydı? Bunu özünüz hələ təklif edib çağırmalıydınız, eləməliydiniz. Ancaq prezidentdə mən. Xahiş edirəm, yəni dövlətimizin prezidentinə, mən hüququmuza, dövlətimizə mən inanıram. Şəhər icra hakimiyyətinə mən xahiş edirəm. Buna bir dənə bir əncəmə qılsın. Rayon icra hakimiyyətindən xahiş edirəm. Buna baxsınlar. Bu evdə isti də bağlasan yaşamaz. Bu xəstədir, burada qalır. Başqa bir insan burada belə yerdə yaşaya bilər? Yox. İmkanı olsaydı. Bu belə yapmaq, bir dənə qapı qoyardı çıxmasa. Bu qapı qoya bilmir. Gör, qapının vəziyyətinə baxın. İndi çək bu evi, görünsün. İlham Əliyevə, xahiş edirəm, mənə ev versin. Qalmışam bu küçədə burada. Özü ev pis gündədir. Mən neyə bilərəm? Basmoy bazarda fəhlə haraba daşıyıb. Günə 5 manat, 4 manat, 8 manat. 10 ailəni dolandırır. O da ancaq elə boğaza, ancaq boğaza saxlayır. Boğaza gedir. Bu Miraq Media olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.